Herkese salam əziz izləyicilər. Bu günləri Aygün Məcidovanın Riyaziyyatdan Tezlər və Saatinin növbəti səhifəsini izah edirəm. Səhifə 12 test 10-da qaldıq əziz izləyicilər. Gəlin görək, ondakı testlər nədən ibarətdir? Başlayaq. Test 1. Yeməkxanaya 34 kilogram ağ çörək və 28 kilogram qara çörək gətirdilər. Gün ərzində 29 kilogram çörək yeyildi. Yeməkxanadan neçə kilogram çörək qaldı? İlk öncə gəlin görək, yeməkxanaya toplam neçə kilogram çörək gətirilibdi? Bunu bilmək üçün mən nə edəcəm? 34 və 28 kilogramlıqları toplayaram. 34 üstə gələk 28 bərabərdir edər 62 kilogram. Deməli, 34 və 28 kilogramı topladıqda 62 kilogram oldu. Deməli, yeməkxanada 62 kilogram çörək var. 28-i qara, 34-ü isə ağ çörəkdir. Deyir, gün ərzində 29 kilogram çörək yeyildi. Yəni, burada demir ağ və yaxud da qara. Ümumi olaraq 29-u yeyildi deyir. Nə edirəm mən? 62-dən çıxaram neçəni? Əlbəttə 29-u. 62-dən də 29-u çıxdıqda alınar 33. Deməli, yeməkxanada 33 kilogram çörək qalar. Növbəti məsələ, ikinci. 3 sağıcı birlikdə 60 inəyi sağdılar. Deməli, 3 sağıcı var, birlikdə 60 inək sağıldı. Yəni, 3 nəfər birləşib 60 inəyi sağıldılar. Birinci sağıcı 18 inəyi, bu hissəni silim ki, rahat görə bilərsiniz. Deməli, birinci sağıcı 18 inəyi, ikinci sağıcı isə 21 inəyi sağmışdır. Üçüncü sağıcı neçə inəyi sağmışdır? Gəlin bu verilənləri qeyd edək. Deməli, 3 sağıcı var, qeyd edirəm. Birinci sağıcı, ikinci və üçüncü. Deməli, deyir ki, birinci sağıcı 18 inəyi, ikinci sağıcı 21 inəyi, üçüncü sağıcı isə məlum deyil, bilmirəm. Amma bilirəm ki, üçü birlikdə nə qədərdir? 60 inəyi sağıbdır. O səbəbdən mən nə edə bilərəm? 60-dan çıxaram və yaxud da belə bir tənlik quraram. Gəlin elə yaxşısı budur, tənlik quraq. Verilənləri mən qeyd etdim. Kənarda belə bir tənlik yazacağım. Deməli, birinci sağıcı 18, ikinci 21, üçüncü isə məlum deyil, bilmirəm. Üstə gələk, x bərabərdir 60. Bərabərdir 60 edər. Burada necə olacaq? İlk öncə bunu yığcamlaşdıraq. 18 ilə 21 edər 39. Üstə gəlinsin x, biraz səlqəsiz yazılır. Əlim tam örgəşmədiyindən o səbəbdən əyri yazılır, üzürlü sayın. Burada məhçul toplananı tapılarkən nə edirdik? Cəmdən məlum toplananı çıxırdıq. Yəni x bərabərdir 60-dan. Mən 39-u çıxaram. O da edər x bərabərdir edər 21. Deməli, burada 3-cü sağıcı neçə inəyi sağmışdır? 21 inəyi sağmışdır. Deməli, doğru variant A variantı olacaq. Bu qədər çətin belə məsələ deyildi, əziz izləyicilər. Keçək növbətiyə. Test 3. Rəfdə 20 kitab var. Birinci gün 5, ikinci gün isə 4 kitab götürdülər. Rəfdə neçə kitab qaldı? Yenə həmçinin ikinci məsələdəki kimi eyni qayda ilə gedəcək. İlk öncə qeyd edirəm. Deməli, birinci gün günləri qeyd edirəm. İkinci gün. Deməli, birinci gün rəfdən 5, ikinci gün 4 kitab götürülübdür. Rəfdə neçə kitab var idi? Deməli, məlum məsələdir ki, ümumi olaraq rəfdə 20 kitab var imiş.
Birinci gün deyir bunun 5'ini, ikinci günü isə 4'ünü götürüblər. Rəftdə neçə kitab qalıb? 20-dən 5 çıxanda 15, 15-dən də 4 çıxanda 11. Deməli, rəftdə 11 kitab qalar. Cavab A variantı. Test 4. C nöqtəsi AB parçasının üzərində yerləşir. AB 38 cm, CB 29 cm olarsa AC parçasının uzunluğunu tapın. Gəlin tapaq. İlk öncə mən parçamı çəkərəm. Mənə nə deyir? Deyir ki, C nöqtəsi AB parçasının üzərində yerləşib. Deməli, bu AB parçasıdır. Bu ortada da tutalım ki, C nöqtəsi var. Bu hissədə. Mənə deyir ki, AB parçası 38 cm-dir. Yəni, buradan bura 38 cm-dir. Deyir ki, CB 29 cm olarsa, yəni buradan, baxın, buradan bura qədər deyir. 29 cm olarsa, AC parçasının uzunluğunu tapın. Yəni, buranın məhcul olan hissəni tapın. Gəlin bunu tənliyi şəkilində quraq. X, baxın, bu hissə ilə bu hissəni topladıqda mən bu hissəni alaram mı? Əlbəttə. Deməli, X üstə gəlinsin 29. Bərabərdir 38. Deməli, belə bir tənlik qurulur. Bu tənlikdə də məhcul toplananı taparkən nə edirik? Cəmdən məlum toplananı çıxırıq. Yəni, 38-dən çıxaram mən 29-u. O da qalar, x bərabərdir 9. Deməli, məhcul olan hissə, yəni AC-nin uzunluğu 9 cm olarmış. Cavab A variantı. Məsələ 5. 3 kisədə 100 kg kartof vardı. Birinci kisədə 30 kg, ikinci də isə 40 kg kartof olarsa, üçüncü kisədə neçə kg kartof olduğunu tapın. Yəni, həmçinin verilənləri mən qeyd edərəm. Baxın, əzizləyicilər, 3 kisə var. Qeyd edirəm. Birinci kisə, ikinci kisə və üçüncü kisə. Deyir ki, birinci kisədə 30 kg, birinci də 30 kg, sol tərəfdə qeyd edirəm ki, yerim azdır o səbəbdən. İkinci də 40 kg, üçüncü kisədə isə neçə kilogram kartof olduğunu tapın. Bilmirəm neçə kilogramdır. Amma mənə məlumdur ki, 3 kisədə, yəni 3-ü birlikdə 100 kilogram kartof var. Bunlar birlikdə 100 kilogramdır. Buradan yola çıxaraq, mən belə bir tənlik qura bilərəm. Birinci kisə üstə gəlinsin ikinci kisə. Üstə gələk, üçüncü kisə bərabərdir, üç kisənin cəmi 100. Buradan tənliyi yığcamlaşdırsaq, 30 və 40, 70. Üstə gəlinsin, x bərabərdir, 100. Burada məhcul toplananı taparkən cəmdən məlum toplananı çıxaram, yəni 100-dən 70-i çıxaram. O da edər neçə? 30. Deməli, burada üçüncü kisədə neçə kartof var imiş? 30 kartof, yəni 30 kilogram kartof var imiş. Cavab C variantı olacaq. Keçək məsələ 6-ya. 6-da nə deyir əzizləyicilər? 3 rəfə 90 kitab qoyuldu. Birinci rəfə 28 kitab, ikinci rəfə 30 kitab, üçüncü rəfə neçə kitab qoyuldu, onu tapmalıyıq. Yenə həmçinin qeyd edirəm. 1, 2, 3. Birinci rəfə 28. İkinci rəfə 18. Üçüncü rəfə, daha doğrusu 30, üzrlü sayın, buranı mən gördüm. 30. Üçüncü rəfdə isə nə qədər olduğunu bilmirəm. X. Amma bilirəm ki, 3 rəf toplam 90-dır. Yəni, 3-nə birlikdə 90 kitab yerləşdirilibdir. Buradan yola çıxaraq, mən belə bir tənlik quraram ki, 28, üstə gəl 30,
Üstəgəlik qız bərabərdir 90. 20 az olduğuna görə üzrlü sayın. Biraz bunu uzaqlaşdıraq. Sizə aydın olsun. Deməli, buradan belə bir tənlik qurdum. İndi isə bunu yığcamlaşdıraq. 28 və 30-u topladıqda edər 58. 58 üstünə x bərabərdir 90. Burada məhcul toplananı taparkən cəmdən məlum toplanan çıxılır. Yəni x bərabərdir 90-dan çıxaram 58-i. O da edər bərabərdir 32. Deməli 3-cü rəfdə 32 kitab qurular, yığılar. Deməli cavab A variantı olacaq. Keçək 7-ci məsələyə. Məsələ 7. Ana oğluna torbadan 9 qoz verdikdən sonra orada 18 qoz qaldı. Torbada neçə qoz var idi? Ananın əlində bir torba var. O torbaya əlini atıb 4 qoz verir. Deməli, övladına 4 qozu verdikdən sonra torbada 18 qoz qalır. Məndən torbada əvvəlcə neçə qoz olduğunu soruşur. İlk öncə mən bilmirəm bu torbada neçə qoz var. Ona görə onu x olaraq qeyd edirəm. Ana torbadan 4-ünü övladına verir. Qalır neçəsi? 18-i. Əvvəlcə torbada nə qədər var idi? Nədir bu? Azalan, çıxılan fərq. Məhcul azalanı taparkən nə edirik? Fərqin üzərinə çıxılanı gəlirik. Yəni 18 ilə 4-ü toplayıram. O da edər x bərabərdir 22. Deməli, əvvəlcə torbada 22 qoz var imiş. Keçək növbətiyə, məsələ 8. A-nın yerinə hansı ədədi qoysaq, bərabərsizlik doğru olar. Deməli, burada A-nın yerinə elə bir ədəd qoymalıyam ki, bundan alınan cavab 9 ədədindən kiçik olsun. Baxın, A variantında 30 verilibdir. Mən A-nın yerinə 30 qoysam, belə bir ifadə alınar. 30, çıxılsın 7, kiçikdir 9. Bu bilirsiniz necə olacaq? 30-dan 7 çıxdıqda alınar 23. Sonra da müqayisə bu şəkildə olar ki, 23 kiçikdir 9-dan. 23 9-dan kiçikdir, əlbəttə, xeyr, böyükdür. Deməli, A variantı olmaz. B variantına baxsaq, yenə eyni ilə. Deməli, 10 çıxılsın 7, kiçikdir 9. 10-dan 7 çıxsam alaram 3. 3-ü də 9-la müqayisə etsəm, bəli, müqayisə doğru olar. 3 həqiqətən də 9-dan kiçikdir. Deməli, elə doğru bərabərsizlik B variantında olacaq. C variantında yenə həmçinin yoxlasam, 20-dən mən 7 çıxsam, 20-dən 7 çıxsam alaram 13. 13-ü də 9-la müqayisə etsəm, müqayisəm, yəni bərabərsizliyim doğru olmaz. 13 9-dan nə olar? Əlbəttə böyük olar, kiçik olmaz. Deməli, həqiqətən doğru variant B variantı olacaq. Test 9. Gülnar fikrində tutduğu ədəddən 22 çıxıb, fərqə 19 əlavə etdikdə 49 alındı. Gülnar fikrində hansı ədədi tutmuşdu? Ümumi olaraq fikrində tutulan ədədi uşaqlar bilmədiyimizə görə x ilə qeyd edə bilərik. Bizə rahat olsun deyə. Yəni, məsələmizin doğru cavabını tapa bilməyimiz üçün bu şəkildə işləyə bilərik. Tutduğu ədəddən 22 çıxıbdı. Sonra alınan fərqə 19 əlavə edibdi. 19 əlavə etdikdən sonra 49 alıbdır. Deyir ki, Gülnar fikrində hansı ədədi tutub? Baxın, belə bir tənlik alındı. Gəlin bu tənliyi quraq. Baxın, x-dən 22 çıxa bilmərəm. Düzdürmü? O səbəbdən mən bunu məhcul olaraq görürəm. Deməli, məhcul olaraq gördüyüm zaman belə bir ifadə çıxır ki, ortaya toplanan cəm. Məhcul toplananı taparkən nə edirik? Cəmdən məlum toplananı çıxırıq.
Yəni x çıxsın 22 bərabərdir 49-dan. Mən 19-u çıxacağam. 49-dan 19-u çıxsam qalar 30. Daha sonra azalan çıxılan fərq. Çıxmanın komponentini səsləndirirəm. Buradan da məhcul azalanı taparkən fərqin üzərinə gəlirəm çıxılanı. O da edər x bərabərdir 52. Deməli, Gülnar fikrində hansı ədədi tutmuşdu? 52 ədədini tutmuşdu. Test 10. Baxaq. Test 10-da nədir? 5 dəftər işlətdikdən sonra Araz'ın 17 dəftəri qaldı. Əvvəl Araz'ın neçə dəftəri var idi? Əvvəl Araz'ın rəfində neçə dəftər olduğunu bilmirəm. Ona görə x qeyd edirəm. Araz o rəfdən 5 dəftərini istifadə etdi. Yəni 5-ini götürdü. 5-ini götürdükdən sonra orada neçəsi qaldı qeyd olunub? 17 dəftəri qalıbdı. Deyir ki, əvvəlcə Araz'ın neçə dəftəri var imiş? Heç nə yazıram. Deməli, hansı komponentdir? Azalan çıxılan fərq, yəni çıxmanın komponentidir. Məhcul azalanı taparkən nə edirəm? Fərqin üzərinə çıxılanı gəlirəm. 17-nin üzərinə 5 gəldikdə x bərabərdir 22 edər. Deməli, əvvəlcə Araz'ın 22 dəftəri var imiş. Bu qədər əzizləyicilər. Videonu izlədikdən sonra bəyənməyi, fikirlərinizi bildirməyi, həmçinin kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşərik. Sağ olun.